Virtual Qarabağaz portalının yeni tərtibatda təqdimatı keçirilib. Gənclər və İdman Nazirliyinin dəstəyi ilə hazırlanan internet resursunda bütün yaş təbəqələrindən olan insanlar üçün Qarabağ və tarixi torpaqlarımız haqqında maraqlı məlumatlar yerləşdirilib. Virtual Qarabağ İnformasiya Kommunikasiya Texnologiyaları Gənclər İctimai Birliyinin Virtual Qarabağ AS portalı fəaliyyətini bundan sonra yeni formatda davam etdirəcək. Qarabağa dair mərkəzləşdirilmiş internet resurs bazası olan bu portalın milyonlarla istifadəçisi var. Gənclər və İdman Nazirliyinin dəstəyi ilə hazırlanan Virtual Qarabağ AS internet resursu 2013-cü ilin dekabrından fəaliyyət göstərir. Ötən dövr ərzində informasiya resurslarına olan tələbatın dəyişilməsi nəzərə alınaraq portal dizayn baxımından müasir, funksional istifadəni təmin edən daha çox vizual məhsulların əksinin tapıldığı formada yenilənib. Portalda yeni mobil tətbiqlər, radio fəaliyyət göstərir, infografika, info-video bölmələri var. Qarabağ Futbol Klubunu artıq onlarla əldə olmuş razılıq əsasında biz təqdim edirik portalda. Portalda yaxşı kitabxana təqdim edirik cəmiyyətimizə və bu kitabxana çox professional, peşəkar səviyyədə hazırlanmış kitabxana ki, burada da nəzərdə minə qədər kitabın, elektron kitabın müxtəlif dillərdə təqdim olması nəzərdə tutulur. Portal bütövlükdə həm cəmiyyətin, həm də yeniyetmə və gənclərin məlumatlandırılmasına xidmət edəcək. İnternet resursunda bütün yaş təbəqələrindən olan insanlar üçün Qarabağ və tarixi torpaqlarımız haqqında maraqlı materiallar toplanıb. Sonda İctimai Birliyin istehsalı olan Qarabağ mövzusunda qısa, məzmunlu video çarxlar və İrəvan gizlədilmiş həqiqətlər sənədli filminin türk dilində versiyası təqdim olundu. Aytan Abdulova, Vüsal Nəsirov, Xəbərlər.